4 ayda azyaşlı uşağın özləşdiyi qeyri-adi vəziyyət hamını heyrətə gətirib. Məlumata görə rayonun Xəlitli kənd sakini, 2012-ci il təvəllüdlü Abdullayev Hüseyin Rövşənoğlu yatandan 5 dəqiqə sonra onun gözlərindən, burnundan və qulağından qan axır. Sifəti qandan görünməz hala düşür. Bu hal yalnız uşaq yuxuda olarkən baş verir. Uşaq çoxlu qan itirsə də səhhətində heç bir problem yaranmır. Balaca Hüseyinin səhhətində baş verən bu qeyri-halın məhz Göyçay ərazisində baş verməsi görənləri və işlənləri təəccübləndirir. Bu səbəbdən də uşağın doğulduğu rayonda və kənddə yaşaması müşkilə çevrilib. Bu möcüzə qarşısında həkimlər də aciz qalıb. Bəzi mütəxəssislər bu uşağın tibbi sarıdan problemi olmadığını və onun ilahi verdiyi bir bənd olduğunu bildirir. Əziz dostlar, hörmətli mətbuat nümayəndələri, hər birinizi xoş gördük. Əvvəla hər birinizi qarşıdan gələn Qurban Bayramı münasibətinin 7 təşkilatın rəhbəriyyətindən təbrik edirik. Ailənizə, doğmanıza bir kez sevinç arzulayırıq. Amma bu günləri mətbuatda həm də tanınan və eyni zamanda qınaq obyekti olan bir az yaşlı körpənin taleyindən bəhs edəcəyik. Bilirsiniz, Allahın möcüzələri çoxdur. Mən özüm Qarabağ savaşında yaşayanda görmüşəm, elə mənim böyrümdə əyləşən Səriyənə biz Ağdamın Gülablı kəndinə gedəndə bizdən qarşıdakı maşını vurmuşlar, hansı biz orada təhlükədən sovuşduq orada və dəfələrlə bu cür hadisələr baş verib. Bugün haqqında danışacağımız şəxs də balaca az yaşlı Hüseyin Abdullayev da o cür möcüzəli insanlardan biridir. Mən inanın, bunun səmiyyətini deyirəm ki, bəzi telekanallarda bu barədə yaxşı olmayan məlumatlar gedib və yəqin ki, onların özləri nə vaxtsa bilib səhvlərini başa düşüb üzr istəyəcəklər, amma hər halda biz Allahın içində qarışa bilmərik. Ona görə ki, ən azından heç bir valideyn istəməz ki, övladını məsxəriyə və özü məsxəriyə qoysun. Rövşən və onun həyat yoldaşı birgə burada iştirak edirlər. Biz təşkilat olaraq ona dəstək vermək istədik. Söhbət burada nədən gedir? Bəzi səhiyyə orqanlarında işləyən məmurların, daha doğrusu həkimlərin öz başlarından onların dediyi fikirlərdir. Mən istəyirəm ki, Hüseynin atası kadrlar göstərilsin birinci növbədə. Yaşayan 2 yaşındaki Hüseyin'le tanıştırmak istiyoruz. Küçük çocuğu yaşıtlarından ayıran bir sorunu var. Hüseyin ağladığında gözlerinden yaş değil kan geliyor. Görünürde yaşıtlarından bir farkı yok. 2 yaşında bir bebek Hüseyin. Farkı ağladığında ortaya çıkıyor. Hüseyin kan ağlıyor. Azerbaycan'ın Gökçe ilçesinde yaşayan Hüseyin yaşıtları gibi gülerek uyanmıyor uykusundan. Uyandığında ve ağladığında gözünden, kulağından ve burnundan kanlar süzülüyor. Ailesi endişeli. Çünkü küçük çocuk ne yaşıtları gibi doya doya uyuyabiliyor ne ağlayabiliyor. Bəli, bəli, qan da gəlir, gözündə qaşınma, burnunda qaşınma olur deyə yata bilmir də, yəni belə yuxusuz olur. Burada hələlik məsələ ki, tam təsdiq olunmayıbdır. Bu uşağın, mən belə başa düşdüm ki, uşağın yaşadığı, doğulduğu ərazidə gözündən qan gəlir də. Görən olmayıb axdığını, artıq fərdi onu görüb ki, oyanmış vəziyyətində qurumuş qan şahidi olur. Və bu məsələ... Bir şey soruşmaq istəyirəm, bax, bayaqlar fərdə soruşdum. O qanı sildiniz də siz. Bəli. O dəsmalı nə etdiniz? Saf, o bizdə idi və o hal-hazırda biz onda baxaq. Baxaq. Həkimlərin gəldiyi nəticədə bu uşağın nəinki böyüməsində, inkişafında hansı bir xəstəlik görülmədi? Mən açıqcası, yəni sırf bir həkim olaraq öz fikrimi deyim. Mən də Vasif doktorundan eyni fikirdəyim. Yəni biz canlı olaraq bunu görməmişik, sadəcə görüntülərə baxıb deyirik. Amma yəni keçdiyimiz bu 15-20 illik belə deyək, tibb təhsili və həyatımızı nəzərə alsaq, mən belə bir qanaxma görməmişəm. Ona görə mən şəxsi mənada bir vətəndaş olaraq mən buna inanmıram. İnanmırsınız. Yəni tibbi tərəfini bir tərəfə qoyuram. İnsan olaraq mən buna inanmıram. Qasım Bey, sizin? Bu dələcüzlüğün əlamətləri olur onda. Yəqin ki, yardım eləyənlər olubdur. Yəni hesab açıb artıq, hesab açılıb. Hə, bu da belə bir növ aldatma yolu ilə özgəsinin əmlakını mənimsəməyə oxşuyur. Birinci dəfə hamıya xoş gəldin deyirəm, hamını salamlayıram. Qurban bayramı münasibət edirəm, hamını təbrik edirəm. Və mən bir ata kimi yüzümü tutub həkimlərə deyirəm ki, bu xəstəlik tapılmalıdır, aşkara çıxarılmalıdır.
ki bu necə deyim, nə deməkdir. Və üzümü tutub buradan cənab prezidentimizə, onun xanımı Mehriban xanıma deyirəm ki, bu işi sırf nəzarətdə saxlasınlar. Necə deyim, yəni bu şey biz çox çətinlik çəkirik də. Yəni uşaq anadan olandan yatmayıbdır. Yuxusuzluq problemi olub 7-8 ayına qədər. Biz bunu aparmadığımız həkim qalmayıb. Gəncədə, Göyçayda, Bakıda ancaq göstərdiyimiz xəstəxanalar respublika xəstəxanalarıdır. Ondan sonra 7-8 aydan sonra başlayıb bu uşaqdan gözlərindən, burnundan və qulaqlarından qan gəlməyə. Yenə bununla bağlı aparmadığımız yer, qanın neçə növlə analiz götürüblər, xəstəlik deyilən şey aşkara çıxarıb. Mən də dövlətimizdən xahişim budur ki, həkə bu şey xaricdəmir, haradasa müalicəsi var və ola bilsin ki, var. Yəni bizə bir kömək lazım ki, bizim gücümüz çatmır bunu harasa aparaq müalicəsi ilə, maraqlanaq və yaxud müalicəsinə. Necə deyim, bizə bir kömək eləsinlər ki, bunun xəstəliyi aşkara çıxarasın, müalicəsi olunsun. Çox-çox xahiş edirəm həkimlərimizdən, dövlət başçımızdan, cənab prezidentimizdən, onun xanımı, Mehriban xanımdan. Çox-çox xahiş edirik ki, bizə kömək eləsin. Sırf bu uşağın xəstəliyi aşkara çıxarasın. Azərbaycan Müharibə Veteran Qadınlarının Sosial Yardım İctimai Birliyinin sədri Radə xanım tibb işçidir, Radə Abbas. Həm bizdə bu bizim birliyin üzvlərindən, idarətin üzvlərindən biridir. Radə xanım, həkim kimi, tibb işçisi, siz nə deyə bilərsiniz bu barədə? Xoşbəxtlik anın yaşanır, amma daimi yaşanan bir xoşbəxtlik var ki, o da insanın sağlam övladının olmasıdır. Allah heç kimin övladı xəstə eləməz. Amma bu uşaq əgər 6 ay yatmayıbsa, demək ki, burada bir problem var idi ki, bu uşaq 6-7 ay ağladı, yatmadı xəstəlik. Və bugün bu uşağın yaş yarımında uşaqdır, bəli, fiziki inkişafı normaldır, çəkisi normaldır, amma qan azlığı yüzünə baxanda rəngindən bilinir. Qanaxma problemi, qanaxma prosesi varsa, burada qanda ciddi, qanda və qan damar sistemində ciddi bir problem var ki, qanaxma. Qanaxma da tibb sahəsində çox ciddi, təhlükəli bir şey sayılır. Dünyanın harasında yaşamasından asılı olmayaraq, hər hansı bir xəstə qanaxma ilə istənilən xəstəxanaya müraciət eləyirsə, onun qeydiyyat yeri, yaşadığı yer, cinayəti, cinayətkarlığı heç nə nəzərə alınmadan ona yardım olur. Çünki qanaxma çox ciddi təhlükəli problemdir, prosesdir. Ona görə də bu prosesin qarşısında dayanıb bunun, yəni çox ciddi şəkildə müayinələr aparılaraq təyin olunur. Mənim əlimdə olan bu analizlərə baxdım, bu analizlərdə elə bir ciddi problem aşkarlanmıyıb, yəni elə bir ciddi yoxlama prosesi də mən görmədim. Ola bilər ki, qan köçürmə sistemində, yəni qan köçürmə xəstəlikləri sistemində müayinə olunub özlərində hansısa bir analizlər, hansısa bir qənaətlər var. Burada qan köçürmə ilə bağlı ciddi bir yoxlama mən görmədim. Yəni qanın tərkibi, qanın molekullarının yoxlanması, qanın müxtəlif cisimlərinin yoxlanması, qanda nə çatır, nə çatmır, nə aşağıdır, nə yuxarıdır. Ola bilər ki, elementar bir şeydən bu qanaxma baş verə bilər. Çox elementar bir şeydən. Elə xəstə olur ki, məsələn, bunun temperaturasını bilmirəm, nə tər izlənilir bunun temperaturası. Burada bir dənə, yəni hərarət bir dəfə yazılıb 36.6. Daimi olaraq mı izlənilir? Onun qanında bu qanaxmanın səbəbi, bəlkə həmin o qanaxma prosesi olan zaman burada temperatura yüksəlir. Hansısa bir proses bu xəstəxanada yatıb bu uşağa ciddi nəzarət olunmalıdır. Çox ciddi nəzarət olunmalıdır. Mən hesab eləmirəm Azərbaycanda tibb elmi o qədər zəifdir ki, bir qanaxma ilə başa çıxa bilməsin. Amma bu da çox mümkündür ki, ola bilər ki, doğrudan da indi Azərbaycan boynumuza vaxt inkişaf etmiş ölkələr qədər inkişaf eləməyib. Yeni ölkədir, yeni qurulmuş ölkədir. Müxtəlif ölkələr var. Azərbaycanın Səhiyyə Nazirliyi sistemində eyni zamanda 50 ölkəyə bu uşağın sənədləri göndərilib və təcili yardım üçün xahiş oluna bilər. Və harda, hansı ölkədə rəsmi surətdə bu uşağın müalicə, müayinə olunub. Xəstəliyinin təyin olunması və qarşısının alınması üçün üzərinə öhdəlik götürən bir səhiyyə sistemi olarsa, onu da göndərmək lazımdır. Çünki qanaxma elə bir sistemdir ki, bu təyyarədə tuta bilər və elə baş verə bilər ki, Allah göstərməsin.
Yəni bunu başına təkcə bunu oturtduq samolyota, yaxud oturtduq qatara göndərdik falan yerə, bu da biraz təhlükəli sistemdir. Bundan dövlət çox ciddi şəkildə məşğul olmalı. Və biz də buradan təşkilat olaraq, ana olaraq, vətəndaş olaraq, bilmirəm, hər halda cəmiyyətin bir parçası olaraq ölkənin başçısından və Heydər Əliyev fondundan biz xahiş edirik. Çünki Heydər Əliyev fondu hamı bilir ki, bir yox, bir neçə uşağı ölümün pəncəsindən alıb. Bu bir faktdır. Heydər Əliyev fondu xəstə uşaqlara və xəstə analara diqqət yetirən bir fonddur. Və mən bu səbəl edəm düzələcək inşallah. Allah yardımcısı olsun. Əziz dostlar, indi anadan başqa kimsə o ağrını çəkə bilməz. İstər ata olsun, istər baba olsun, istər biz olaq. Anası Günel istəyirəm bir kəlmə söhbət eləsin, o başına necə hadisələr gəlir, necə olub? Qurban bayramı münasibəti ilə təbrik edirəm. Allah hər kəsin qurbanlarını qəbul eləsin bizim qurbanımızın içində. Yəni, mən bir ana kimi həm özümə qarşı, həm yoldaşıma qarşı deyilən sözlərə görə təbii ki, çox pis olur. Yəni, bizi dərəcəliklə, başqa sözlərlə, yəni, itham edirlər ki, güya valideynlər edir, güya ana, ata edir. Mən, yəni, o insanları mən burdan demək istəyirəm ki, yəni, hansı valideyn bunu edər və nə üçün edər? Ortada bir səbəb olmalıdır. Axı, nə üçün etməliyəm? Və yaxud da mən, və yaxud da yoldaşım bunu nəyə görə etməliyik öz balamıza? Ən azından cəzamızı bizim Allah verər də, yəni, xalqımız verməsə də ən ağır cəzanı bu Allahın bir payıdır. Cəzamızı yəni Allah verər. Belə də ki, nə bilim, valla, demək olar ki, mənim uşağım orada qalmayıb da, yəni. Bu bir il, dörd ayda mənim uşağım orada qalmayıb. Haradasa 5 ayına, 6 ayına qədər ağlayıb, dayanmayıb, yatmayıb, yəni yuxu pozğunluğu olubdur. Ondan sonra da bu 7-8 aylığına bu qanı baş veribdir. Yəni, demək olar ki, hər yatanda bu qan baş verir. Yəni, biri var, deyəsiz, bir gün gəlmir, bir gün gəlir, belə deyil. Yəni, uşaq yuxuluyur, yatmaq istəyir. Bu yatma momentində də haradasa bir 5 dəqiqə üstündən keçir yatdığı. Ya keçir, ya keçmir, başlayır bu qan olur da. Ya 5 dəqiqə, ya 10 dəqiqə, yəni olur. Bu gecə, gündüz, indi elə insanlar var ki, yəni deyir, bu gecəmi baş verir, gündüzmi baş verir, hər dəqiqə mı? Bəli, bu hər dəqiqə yəni baş verir. Belə. Bununla da əlaqədar yoxlatmışıq. Yəni dəfələrcə qanını yoxladıb eləyirik. Hər bu qan gedəndə də yəni bu qanı azalır da uşağın. Demək olar ki, indi də çox azdır. Yəni mən də burdan nə deyim valla, xalqımızdan yəni dəstək gözləyirəm. Xalqımızdan dəstək gözləyirəm, dövlətimizdən dəstək gözləyirəm. Bir də ki, yəni xalqımız bizi bu ev baxımından, yəni səhv başa düşüb də, bəlkə də bizim haqqımızda deyilən sözlərə görə səhv başa düşüblər. Yəni biz daimi ev istəməmişik. Yəni bu uşağın müalicəsi tapılmırsa, bu uşağın yəni dərdinə bir çarə yoxdursa, biz də yəni bu uşaq harda qalır deyə müvəqqəti sığınacaq istəmişdik yəni xalqımızdan. 7 təşkilat elə-belə gəlib burada dayanmayıb. Yəni bunu biz araşdırandan sonra biz qərara gəlmişik ki, bu tədbiri keçirək və burada Nailə xanım Behbudova əyləşib, Mirzə Həman başçı, təşkilat sədri ona təşəkkür edirəm ki, o ki, o ilə üçün ki, kömək lazımdır bu bağımıza. Nədən gedir söhbət? Bunlar Göyçaydə məskunlar, Göyçaydə yaşayırlar. Bilirsiniz ki, Göyçay, Ağdaş, bu Yevlax ərazisində daha çox başlayır bu uşaqlar, yəni qulağından, burnundan qan axır. Və kadra da göstərir ki, heç vaxt süni elə bir şey eləmək mümkündür. Bu ancaq Allahın izni ilə ola bilər. Çünki hər nəticədə xeyrətsə, ziyanatsa, adı Hüseyindirsə, görün, əgər adı Hüseyincə siz görün, burada nə bir hikmət yatır, bəlkə də biz bilmirik bunu. Amma Zirəddin müəllim Rusiyadan biləndə reaksiya verib ki, o uşağı qoruyun, o uşaq lazımlıdır, o uşaq gələr mənim yanına, hər cür dəstək göstərməyə hazıram. Zirəddin də elə belə insan deyil ki, bu təklifi irəli sürür və Türkiyədən də dəstək gəlib. Bunlar Bakıya gələndə bir ay Bakıda qalırlar. Onun babası burada olur, Bakıda olur, kirənin içində bir balaca otağı var. Mən tez-tez evlərinə gedib gələn adama bilirəm, and olsun Allaha, çox çətin bir durumda yaşayan bir ailədirlər, çətin bir vəziyyətdədirlər. Bunlar gələndə Bakıya, ya Gəncəyə gediblər yoxlamağa gedəndə, bunların qalmağa yerləri yoxdur. Bu günləri bunlar Yasamalda uzaq bir qohumun evində, qaçqın evində qalıblar bu günləri. 3 gündə onlar buradadırlar. Görün, 3 gündə həm özləri narahatdır, həm ev yəsində, həm də uşaq da bir balaca nadinc uşaqdır, görürsünüz də gözünə. Buna görə bunlar da xahiş edirlər ki, bu məsələlər aydınlaşdığına qədər uşağın problemi, çünki Bakıya gələndə bunun gözündən qan gəlmir.
Bu da bir hikmətdir. Bilmirəm nədəndir. Amma deyib, müvəqqəti bir sıxınacaq olsun ki, uşağın vəziyyəti haqqında. Bunu isə icra hikmətinin işçiləri, bilavasitə səhiyyə şöbəsinin müdürü və mən sizə əmin edirəm ki, o cəzasını mütləq çəkəcək. Onu böyüdüblər, kömək eləmə, hətta Respublikanın baş pediatrı Nəsir müəllim özü məndən danışdı, dedi ki, bəli, o çox vicdansız adamdır. Bilirsiniz nə deməkdir? Yəni, buna görə ola cavab verməlidirlər ki, valideyn bir şey istəyəndə o demək deyil ki, sən onu verəcəksin. Bəli, mən tam əminəm ki, İmran Cəfərov, balaca az yaşlı İmran Cəfərovla bağlı məsələ çıxanca ortalığa cənab prezident dəstəyini göstərdi. Özür də bir tutub Cümayev, Rüxsarət Cümayevla bağlı məsələ çıxanda cənab prezident göstərdi. Biz də təşkilatlar olaraq artıq müraciət yazmışıq. Həm Heydər Əliyev Fondunun prezidenti hörmətli Mehman xanım Əliyevaya, həm Səhiyyə Naziri Oktay Şirəliyeva, həm də ki, adətə orqanlara ki, həm o həkim cəzalandırılsın, mütləq cəzalandırılmalıdır. Həm də uşağın mağazı, əgər Türkiyə reaksiya verirsə, Rusiya reaksiya verirsə, deməli bu uşaqda nəsə var. Mən sözü Milli Qəhrəman Feri Asif Məhərəmov adına İmkan Fondunun sədri Qarabağ qayısı Hacı Ədalət Məhərəmov deyirəm. Hacı, buyurun. Görünən bir şeyə bələdçi lazım diyorum. Mən təsir edirəm ki, bir şeyə ki, bizim səyahət işçiləri Azərbaycan ictimaiyyətində bir dənə rəy yaradı ki, mən axşam canlarla söhbət elədim, bir Kərimova zəng elədim ki, bu mətbuat işçi kimi qulaq səsi. Deyir ki, mətbuatda görmüşəm, hələ bir söz deyir. Yəni, ictimaiyyətə çaşdırır və öz səhiyyə işçilərimiz öz günahlarını valideyn üzərində, yəni üzr istəyirəm, qrupu da çıxsa təsir kimi ki, bunlar cavabdehçiliq bir işdir. Yəni, heç bir ana, heç bir ata öz evladı ilə nə isə eləmir. Bu xanım, bu uşağın anası həyat buna Xocalı kimi bir faciəni göstərir. İkinci bir faciəsi öz evladından göstərilir. Bilirsən, görünməyən bir şey hələ o demək diyor ki, yoxdur. Yəni, bir şey görünmürsə, əstəfra, Allah da görünmür. İnsanın içindədir o. Hər bir şey görünməyən bir şeyin içində nəsə var. Bilmirəm ayrı söhbətdir, tapa bilmirəm başqa söhbətdir. Amma sən onu inkar edəsən ki, onun şəriyəsən ki, Azərbaycan mətbuatında, ictimaiyyətdə və yaxud da ki, prezidentin yanında özəliniz... Bizdə Azərbaycan səhiyyə, indi Ayda xanım dedi, var, 50% yoxdur. Bizim xəstələrimiz əgər varsa İrana nə gedirik, Turana nə gedirik, Türkiyəyə nə gedirik, əgər bir güclü varsa. Düz inkişaf var, işlər gedir. Təbii ki, inkişaf o səviyyədə deyil. Allah canı sağ olsun, Mirbah xanım yüzlərlə, belə yox, yüzlərlə belə uşaqlar manzələtdir. Buranın prosedürü kimsə ürəklə yanaşmalıdır. Bir, heç olmasa, demirəm, Allah təsirin canı sağ olsun, bir Xocalı balası kimi, elə bir uşaqdır, qalıb orada uşağı təzən çıxarıb manzələ etmişsiniz. Allah tanıyın versin, Allah şəhər versin. Sağ olun, sağ olun. Uşağın bu il müayinəsi olmamalı. İkinci ayın 14-də olunan müayinədə uşağın hemoqlobini 60%-dir. Amma 7-ci ayın 8-i ya 9-u olunan müayinədə hemoqlobin 48%-dir. Bu çox təhlükəli göstərişdir. 3-4 ayda 12% hemoqlobinin düşməsi təhlükəli göstərişdir. Yəni, buna görə bir də mən bir şey eşitdiyimə görə Göyçay rayon xəstəxanasının baş həkimi nəsə biraz qovut hərəkət edib, qovut danışır. Mən hesab eləmirəm o həkimdir. Hesab eləmirəm. Həkim, Hipokrat andı işdirsə, həkimin əli bir dəfə, ilk dəfə xəstəyə dəydisə, xəstəni canında yaşaya bildisə, o elə qovut olmamalıdır. Demək ki, o adam öz sənətin öz canında yaşamır. Ona sənətinə pul mənbəyi kimi yaxud nətər baxır özü. Dünən yoxsa mən İsfahan baş pediatri çox hörmətli Nəsib müəllim Quliyevlə danışdım bu barədə. Bu gün Səhiyyə Nazirində biz məsələ qaldıracağıq. Heydər Əliyev Fondunun qarşısında məsələ qaldıracağıq. Təbii ki, o öz cəzasını alacaq. Qayıdıb nə desə yaxşıdır. Deyir, istəyirsə uşaq burada qalsın, ölsün. İstəyən getsin, evdə ölsün. Hara edirsə eləyin, uşaq bizlik deyil. Buna tapşırıq verilib ki, hər gün orada xəstəxana bir insan olsun ki, mütəmadi üçün qəfildən 5 gündən, 1 aydan bir test baş verir bu. Təsəvvür nə qədər vicdansız olasan ki, bu adam yeganə icra başçısı ki, Göyçən icra başçısı, mən öyrəndim. Yeganə icra başçısının telefonlarına cavab verir, hətta Səhiyyə Nazirində ona irad tutulub. Amma hələ görünür ki, bəli, onun ən layiqli cəza veriləcək bizim adımızla, siz görəcəksiniz. Söhbət ondan gedir ki, mən ailəni tanıdığıma görə deyirəm ki, yəni bilirəm ki, yəni bir halal ailədirlər, kim evladına belə bir deyəndirim adı qoydurar? Kim istəyər ki, belə qınaq obyekti olsun? Bizim insanın vicdanı olar, insanın Allahı olar. Bu əziz günlərin sahibindən xahiş edirəm, Allaha yalvarıram ki, burada bu ailə çox böyük dəstək göstərmək insanlar var. Türkiyədən, mən axşam dünən Türkiyə ilə danışdım, çox hörmətli böyük bir dostumuz Seyfəddin Ayakiyar dedi ki, əgər bizim də imkanımız nəyə çatırsa, biz də onu Türkiyədə eləməyə yəni, hazırıq. Mən sözü
Erməni təcavüzün tanıdılması ictimai birliyinin sədri, Tərəqi Medan mükafatçısı, Xocalıdan məcbur üçün Səriyyə xanım Müslüm qızına verirəm. Səriyyə xanım, buyurun. Mənim üçün çox çətin təşkil. Yəni mənim həm yerdəməyim, Xocalı kimi bir dəhşətli soyqırımı yaşanmış bu insanlar ikinci bir sözün açığını desə, çox bir çətinliklərlə, yəni belə bir xəstəliklə üzə qalıblar. Və ən ağır da odur ki, buna qarşı insanlar bir mənalı qarşılanmır. Hərə bir cür reaksiya verir, hərə bir cür fikir yürüdür. Mən Bəhramı da yaxşı tanıyıram, onun bacısı Sevil xanımı da. Onlar o gecə mənim gözümün qarşısında necə də acınacaqlı bir vəziyyətdə Ağdama gəlib çatmışdılar. Dünya Səhiyyə Təşkilatının araşdırmalarına görə qaçqın və məcburi köçkünlər arasında 63,4% xəstəlik var. Bu xəstəliklər hansılardır? Xərçəng xəstəliyi, sinir xəstəliyi, ginekologiya və digərlər. Mən burada mənim üçün çox ağırdım və həyəcansız danışa bilmirəm. Çünki mən onun babasının göz yaşlarını görürəm. Düz 20 ildir bizim göz yaşlarımız qurumaq bilmir. Düz 20 ildir ki, biz üst tutduğumuz qapılardan yetərincə isti münasibət görmürük. Bu bizə çox ağır gəlir. Mən bu həkimə, baş həkimə üzümü tutub deyirəm. Bəs siz dünyanın hansı yerində olursa olsun Hipokrat andı içən bir vətəndaş kimi siz belə bir dəhşətli bir soyqırıma məruz qalan uşağa bu qədər biganə yanaşmaqda sizin qəlbinizdə ürəkdirmi, yoxsa daşdırmı? Siz gör Allahın dərgahında, insanların yanında nə qədər günaha batırsınız. Bəhram qardaş, mən inanıram ki, vətəni sevən, ləyaqətli insanlarımız var. Biz hamımız da əl-ələ verib sizə dəstək olacağıq. Haralara qədər lazımdırsa ora gedəcəyik və sizin uşağınıza yardımçı olacağıq. Yanınızda əyləşən Sosial Rifah və Tədqiqatlar İctimai Birliyinin sədri Əkrəm müəllimin bu illəri çox gözəl, ümumiyyətlə onun çox gözəl araşdırmaları var. Mən zaman-zaman onun araşdırmalarından yazılarımda istifadə edirəm. O, Ağdamda araşdırmalar apardı və orada göstərdi ki, son 4 ildə 1090 nəfərə qədər adam şəkər xəstəliyinə tutulub. Onların arasında az yaşlı uşaqlar var. Hələ heç vaxtı belə göstərici olmayıbdır. Hamı da bir şeydə diqqətinizə çatırım ki, bu günləri Xocalıdan nə yazıq ki, daha yaşlı nəslimiz yoxdur. Nə yazıq ki, biz nəsil, yaşlı nəsli ifadə edirik, orta nəsil yoxdur, orta nəsil tamamilə sıradan çıxıb və bizim dərs dediyimiz uşaqlar da bizim yaşımızda olan mərhələni ifadə edir. Bu çox dəhşətli bir işdir. Və mən bir daha üzümü tutub müəyyən təşkilatlara, eyni zamanda dövlət rəhbərinə, UNESCO VİSİSKO-nun rəhbərinə, Mehriban xanıma, Xocalıdan olan, məcburi köçkün olan Hüseyin balamıza yardımcı olun. Bu, Allah qarşısında, insanlar qarşısında, bəlkə də ən böyük bir müqəddəs iş olar, qarşıdan da Qurban bayramı gəlir. Həmin bayramda kim nə qədər savab işlər tutursa, o savab işlər öz balalarının və özünün taleyinə yazılsın. Diqqətinizə görə sağ olun. Mən inanıram ki, Hüseyin balamız sağalacaqdır. Müslümü müəllim, bizi də Müslümü müəllim idarə heyətinin üzvlərindən biridir, yeni yaranan təşkilatın idarə heyətinin üzvlərindən biridir. Azərbaycan və Türkiyə gənclərinin Dostluq və Həmrəli İctimai Birliyinin sədri. Mən öncə bütün Azərbaycan xalqının qarşısına gələn Qurban bayramını təbrik edirəm. Və sonra da bu Hüseyin balamızın bu xəstəlikdən əziyyət çəkməsi bir insan kimi mən də düşündüm, mərhəmət edir. Çünki Göyçay rayonunun Səhiyyə şöbəsi və icra hakimiyyətinin az yaşlı körpəyə və onun valideynlərinə qarşı biganə qalmaları hər bir insan narahat edir ki, mən də bu narahatçılığı çəkirəm. Çünki heç bir valideyn razı olmaz ki, öz körpəsinə özü öz əli ilə işgəncə versin. Bunu heç bir valideyn razı olmaz. Necə ola bilər ki, bu valideyn öz körpəsinə işgəncə verir ki, müəyyən işləri görməkdən ötürü. Yəni, mən buna inanmıram. Və mən bir təşkilat olaraq bütün tanıdığım insanlardan da, Türkiyədəki dostlarımızdan da
xahiş etmişəm. Balaca körpə balamıza əlimizdən gələn köməyi əsirgəməyə və mən inanıram ki, dövlət başçımız səhiyyə idarəsinə öz tapşırığını verəcək və bu körpəyə əlindən gələn yardımı əsirgəməyəcək. Təşəkkür edirəm, diqqət üzrə. Bu uşağın gözündən əsirgəməyəcək, ocağın göz yaşındadır. Şəhid Ali'nin Xeyriyyə Cəmiyyəti bir ilin sədri, Şəhid Milli Qəhrəmanımız Səfiyyə Bəxilov babası Nadir Humbeyt olub. Yəni, danışdı, mənə çox təsir elədi. Yəni ki, burada ən azından insan həyatından gedir söhbət. Və mənşəyə məlum olmayan, bizim təsadüf eləmədiyimiz bir xəstəlikdən gedir. Mən təəccüb eləyirəm ki, səhiyyə, bizim səhiyyəmiz hara baxır və kömək eləməyənin əvəzinə götürür, məsələn, bunların adından cürbəcür sözləri çıxarır. Bu heçirə ağla sığmaz bir işdir. Yəni ki, bizim prezidentimiz də çox alicanlı prezidentdir, humanist prezidentdir, Bərəliyyə Fondu, həmçinin inkişaf edilmiş bir ölkələrdən, iqtisadiyyat gücü olan bir ölkələrdən biridir. Əgər bizim səhiyyəmiz onun gücünü çatmırsa, xəstəliyin ölkəsindən gəlmək, ən azından onlar rəy yazmalıdırlar və başqa ölkələrə göndərilməlidir. Və bunun səbəbi araşdırılmalıdır. Bunu, bunu eləmək əvəzinə götürüb cürbəcür sözlər yaratmaq, yəni bunlar çox... Allahın xoş gedəməyəm. Düzgün olan bir iş deyil. Görün, nə qədər bu tək maddi məsuliyyət taşımır Hamid Zeynal və digərlər. Həm də mənəvi məsuliyyət taşıyırlar ki, görün, nə qədər həqarətlə deyirlər ki, bu uşaqlar haqqında ATV kanalında getdi bir verilişdə. Mən baxmışam, üzrəsəmə verilişə. Və artıq bu ailə qarşı münasibət dəyişir. Bunu bərpa eləmək üçün bunlara nə qədər dəstək lazımdır ki, bu insanlar bərpa olsun. Mənəvi zərbədir bu. Maddədən çox mənəvi zərbədir bu. İnsan taliyinə gedir. Bəli, Nayla xanım. Ona görə də mən cənab prezidentə və Heydər Əliyev fondun prezidenti Mehriban xanım Əliyevdən çox xahiş edirəm ki, bu məsələ ciddi münasibət bəsləsin və biz onu gözləyirik. Burada bizim ağsaqqalımız var. Ana hərəkəsi baş rəhbərinin birinci mavini Xan kəndinə məcburi köçkün prezidentə qayıtdı. Yazısı, publisi Bəhmən Laçınsız. Bəhmən müəllim, ağsaqqal kimi bu ailəni də tanıyırsınız, istəyirəm sizin nə fikir bilir? Prezidentimiz bir nəfərdir. Hər söz ona çatmır. Elə insanlar da var, çatmasına imkan yaratmır. Ona görə bugünkü bu mətbuatdan xahişim odur ki, burada danışılan sözlərin hamısı bir-bir efirinə geçsin. Heç olmasa xalqımız bilsin. Xocalda ölən 613 nəfərin əvəzinə bir nəfər Xocalda hadisə olur. Onun anası Xocaldadır. Onun babası 30-dan yuxarı, o necə deyir, meyit şəllənib çıxarır Xocaldan. Onun nəvəsidir bugünkü günü, bura yığışdırırız. Heç olmasa bu həkimdə görünə qədər, necə deyir, deyirsə Hippokrat, indi Hippokrat andı çilmir. Evet. Yoxdur, o vaxtındaydı Hippokrat andı. Evet. Əgər Hippokrat andı içilsəydi, bugünkü günü Göy çayın, bilmirəm, baş həkimidir, səhiyyəsi, kimsə, onun, yəki, yox, anası öz uşağının gözünü iğnə ilə qanadıbdır. Gör, hansı ana uşağının ayağına dəyən daşı razı olar ki, onun başına dəysin. Belə bir olan, acıda Azərbaycan xalqının, Azərbaycan anası bu işi eləsin. Mən, necə deyir, ASTV-də gedən o verilişi ATV-də onlar necə deyir o verilişləri haqqında təzədən necə deyir təqsib eləsinlər öldətlərin o verilişin düzgün getməməsi xalqa bəyan olunsun. Çünki həmi Allah Teala indi o uşağın gələcəyi hələ bilinmir, sirdir. Elə ola bilsin ki o uşaq o Xocalının göz yaşı qan vasitəsi ilə cəmaatına bilinir. Bunun qarşısında bugünkü günü sən ananı, cavan ailədirlər, atanı, sən də deyilə ki, siz nə isə, nə müddədə münasibət edilər, sən uşağınızın gözün qanadıqdır, şey demişsiniz. Necə ola bilər bu? Ana öz uşağının heç o dırnağına iğnəni qoymaz ki, dəysin. Onun gözünə iğnə batırar. Dediyim odur ki, mən, biləsiz, necə deyir, həyəcanlıyam, deyə bilmədim. Mən İlham Əliyevi seçildiyi bu prezident seçkilərində qalib gəldiyi münasibəti ilə təbrik edirəm. Öz də Heydər Əliyevin oğludur İlham Əliyev. Heydər Əliyev uşaqları çox sevikdi. Mən xahiş edirəm Heydər Əliyevdən, onun necə deyir, İlham Əliyevin xanımından, Mehriban xanımından, Mehriban xanım yüzlərlə belə uşaqlara dayaq olub, ana olubdur. Mən İlham
Əliyev də ata kimi çağırıram o uşağın köməyinə ki, o uşaq haqqında nə lazımdır Azərbaycanın bugünkü inkişafında o qəpçilər hesabına gelir. Mən arz edirəm ki, bu işdə bu iki cavan nəsilin ailəsinin pozulmasına, niskilini dərd çəkməsinə son qoyulsun. Sosial İrvan və Təqəsəl maddiyinin rəhbəri mənim qardaşım Əkrəm Bəydəmirli. İstəyirəm siz Əkrəmə bir kəlmə söz deyəsiniz. Bu onu göstərir ki, Azərbaycan siyasətində çox ciddi problemlər var. Yəni bu problemlərin aradan qaldırılması haqqında düşünmək lazımdır. Yəni Azərbaycanda kifayət qədər belə dərəcədə müasir avadanlıqlar alınıb gətirilməsi tətbiq olunur. Yəni o uşağın analizi, müalicəsi ilə bağlı burada müəyyən işlər görmək mümkündür ən azından. İkincisi də ki, bunun ilkin olaraq hər hansı bir xarici ölkəyə aparılmamışdan öncə həmin o uşağın analizləri, yəni müasir texnoloji avadanlıqlardan istifadə edib analizlər göndərmək var ki, təsdiqlərlə bağlı, yəni dünyanın çox ciddi tədqiqat mərkəzləri var ki, bunun öyrənə bilər, ən azından bir ilkin olaraq rəy göstərə bilərlər. Uşaq yatdığı bir vəziyyətdə bax fikir verirsiniz. Yəni bunu mən niyə qəhərlənirəm, kövrəm? Yəni insan bu qədər namussuz, vicdansız olar ki, doğrudan da buna sən dur dəkə yaxasan ki, elə deyil, belədir. İnsanın yerə onda ürəyi olmasın da, yəni Azərbaycan vətəndaşı ona deyə bilmərəm. Ona görə bax biz niyə qalxdıq ayağa? Biz niyə görə istədik ki, bu məsələ gündəmə çıxarılsın ki, heçimizə ona gəl mənəvi ziyan aradan qaldırılsın. Olmaz axı belə. Bu yatdığı bir vəziyyətdə olan bir hadisədir. Bax bu da bizim cənab çox hörmətli Mervan xanım Əliyevaya və Səhiyyə Nazirinə olan müraciətlərimizdir. Təşkilatlar qol çəkdi və əlavə də deyəsən, maşallah, başqa insanlar da var, qol çəkdilər bizə. Yəni, çox hamımızla təşəkkür edirəm və sonda Ayda xanım Zeynalova var, bizim Xocalı Suyun Tantum Əşkilər Birliyinin icrası direktoru. Ayda xanım, siz bir kəlmə söz deyək ki, məsələ, zəhmət olmasa. Allah Allah hər birimizi, yəni istədiyimiz arzulara çatırsın inşallah. Mən Peyğəmbərimizin bir hədisindən demək istərdim. Bir insanın xilası bəşəriyyətin xilasıdır. Bir insanın məhvi isə bəşəriyyətin məhvindən bərabərdir. Və biz çalışaq ki, bir insanın xilası ilə bəşəriyyətin xilasına nail olaq. Və bütün konferans iştirakçılarına müvəffəqiyyət arzu edirəm. Prezidentimizi yəni seçildiyi yeni seçkilər münasibətlə təbrik edirəm və arzu edirəm ki, Mehriban xanım bizim səsimizə səs versin. Və biz də analarız və bu valideynlərin nə çəkdiklərini 3-4 gün içərisində biz də yaşamışıq. Demək olar ki, hər gün bizim təşkilatda o gün olmasın ki, o işçilər ağlamasınlar, onların dərdinə şərik olmasınlar. Və xahiş edirəm mənim özümü və burada iştirak edən bütün xanım qadınları nəzərə almaq şərti ilə, yəni onu bizim öz övladımız kimi biz qəbul edirik və bizim səsimizə bütün Azərbaycan xalqını və eləcə də Türk dünyasını səs verməyə çağırıram. Çox sağ olun, minnətdarım. Bir ana kimi Azərbaycan Respublikasının prezidenti İlham Əliyevdə, Azərbaycan Respublikasının birinci xanımı Mehriban Əliyevadan bir ana kimi xahiş edirəm ki, bu işi nəzarətdə saxlasın. Yəni, ən azından valideynlərin təmizə çıxmağı, adı hər şeydən önəmlidir. Yəni, nəyəsə görə, kimlərinsə danışığına görə, yəni valideyn adı batmamalıdır. Həm də ki, bu uşağın xəstəliyi varsa, bu xəstəlik yəni üzə çıxmalıdır. Çünki bu uşaq həm Xocalı nəvəsidir, həm gələcəyin balasıdır, gələcəyin evladıdır, gələcəyin əsgəridir, gələcəyin vətən qoruyanıdır. Nədənsə ötəri, yəni, bu uşaq yəni belə qalmamalıdır. Ona görə mən dövlət başçımızdan çox xahiş edirəm ki, yəni, bu işi nəzarətdə saxlasın, yəni bizə öz dəstəyi nəsil gəlməsin, kömək eləsin. Hər şeyə görə də minnətdarım Şəşanlı mənim çox sağ olun. Sağ olun, sağ olun. Deməli, müradətdə bir yekun bir şey var, onu yazıram. Yazıram ki, bir də ki, 7-8 aylığına qədər Hüseyin Abdullayevdə ruhsuzluq problemi olmuşdur. 8 aylığından sonra isə onda canlı anları mütəmadi olaraq baş verir. Göyçərin Mərkəzi Xəstəxanasının baş həkimi Famil Zeynalov az yaşlıya və onun valideynlərinə kömək etmək əvəzinə Hüseyinin valideynlərini təhqir etmiş. Kimə istəyirsiniz müraciət edin, istəyirsiniz uşağı öldürün, burada saxlayın, ölsün demişdir. Dövlətimizin başı cənab İlham Əliyevin apardığı daxili və xarici siyasi dəstəkləyən qeyri-hökumət təşkilatları adından sizdən xahiş edirik. Az yaşlı Hüseyin Abdullayevin müayinə və müalicəsinə köməklik göstərəsiniz. Nəzərdə çatdırır ki, Hüseyinin babası Bəhrəm Əhmədov Xocalı soyqırımının canlı şahididir. O məsum gecədə 30-dan çox dinc sakini mühasirədən çıxarılmadan biridir. Müharibə veteranıdır. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.